Bura Texas ştatının Meksika ilə sərhəddəki Eagle Pass qəsəbəsidir. Cənubi Amerikadan ABŞ-ya daxil olmağa can atan qanunsuz miqrantlar üçün əsas cəbhələrdən birinə çevrilən bu qəsəbə son günlər ştat rəhbərliyi ilə Ağ Ev administrasiyası arasında da gərginliyi artırıb. Texas ştatının qubernatoru Greg Abbott Biden administrasiyasını sərhəd təhlükəsizliyi məsələsində lazımlı tədbirlər görməməkdə ittiham edərək, sərhədə 4 kilometr uzunluğunda tikanlı məftilin çəkilməsinə göstəriş verdi. Texas qubernatoru Bidenin ştatları qorumaq üçün konstitusiya vəzifəsinin yerinə yetirmədiyini əsas gətirərək, Texasın Meksika sərhədində qeyri-qanuni mühacirlərin ən çox istifadə etdiyi xətlər boyunca yeni tikanlı məftillər çəkibdir. Bu, qubernatorun 2021-ci ildə qanunsuz sərhəd keçidlərinin qarşısını almaq üçün başlattığı Lone Star əməliyyatının bir hissəsidir. ABŞ Ali Məhkəməsi Biden administrasiyasının müraciətindən sonra həmin məftillərin sökülməsinə qərar versə də, ştat rəhbərliyi bu qərarı da rədd etdi. Texas ştatının rəhbərliyi konstitusiyada təsbit olunmuş ABŞ-dən ayrılma ehtimalını nəzərdən keçirdiyini açıqladı və 1836-1845-ci ildə mövcud olan Texas dövlətinin yaradılması yenidən gündəmə gətirildi. Bununla yanaşı ABŞ-nin 25 ştatı prezident Joe Biden ilə Texas ştatı arasında sərhəd təhlükəsizliyi müzakirəsində Texası dəstəkləyərək federal məhkəmənin Meksika sərhədindəki hasarların sökülməsinə dair qərarına qarşı çıxdı. Daxili Təhlükəsizlik Departamenti Texas ştatının Meksika sərhədinə dəfələrlə giriş tələb etsə də, Texas qubernatoru məhkəmə qərarına əməl etməyəcəyini və sərhəd təhlükəsizliyini federal orduya təhvil verməyəcəyini deyir. Sərhədə nəzarət isə Texas Milli Qvardiyasına həval edilib. Çox Hazırda olduğumuz ərazi hərbi obyektdir. Bura əslində ictimai parkdır. Texas ştatının Meksika ilə sərhəd qəsəbəsi Eagle Pass-da yerləşən Shelby Park. İndi bura hərbi cəmləşməyə çevrilib. Texas Milli Qvardiyası Biden administrasiyası ilə baş verən sərhəd gərginliyini buradan idarə edir. Bundan sonra ərazidə sərhəd pozuntularının sayı azaldığı bildirilir. İndi Amerika Birləşmiş Ştatlarında keçən insanların sayı bir qədər azalıb. 3-4 həftə əvvəl gördüyümüz rəqəmləri artıq görmürük. Meksikada miqrantlarla bağlı bizə kömək etmək üçün proaktiv yanaşma nümayiş etdirir. Onlar birbaşa Meksikadan gəldikləri ölkələrə deportasiya olunurlar. Beləliklə, bu da problemə bir köməkdir. Şübhəsiz ki, Shelby Parkında mühafizənin olması insanları bura yaxın ərazidən qeyri-qanuni miqrasiya etməkdən çəkindirdi. So that has helped, and obviously the presence of the Texas ştatında Amerika Meksika sərhədinin sıfır nöqtəsindəyik. Arxada gördüyünüz yer artıq Meksikadır. Bura Texas Milli Qvardiyasının xüsusi icazəsi ilə girə bildik. Texas qubernatoru fövqəladə tədbirləri görməzdən əvvəl burada icazəsiz giriş var idi. Burada ABŞ-nin təhlükəsizlik tədbirlərini öncələr necə gördüyünü görmək mümkündür. Onların izləri bu gün də burada var, lakin bugünkü sərhəddə sakitçilik hökm sürür. Texas sakinləri də qubernatorun qərarlarından razıdırlar. It's not right. The border needs to be closed. Bu düzgün deyil. İndi sərhədi bağlamaq lazımdır. Sərhəd bağlanmalı, qeyri-qanuni miqrantlar kənarda saxlanmalıdır. İçəri girmək istəsələr belə düzgün yola gəlməlidirlər. İnsanların xəstəliyi olub olmadığını və ya cinayətkar olub olmadığını bilmədən sərhədlərimizi keçməsinə icazə vermək olmaz. Bu prosesin dayandırılması, sərhədlərin bağlanması vacibdir. Qubernator Abbott sərhəd patrolunun öz işlərində səmərəsiz oldu. Əsasən, sadəcə insanları təhvil verdiklərini və mövcud qanunlara əməl etmədiklərini söylüyor. Bu, tamamilə doğrudur. Texas ştatının qurumları hükumətə qarşı durur və onları parka buraxmır. Sərhəd patroluna hələ də bu parkda öz qayıqlarını həmin qayıq enişindən çıxarmağa isə icazə verilir. Deməli, insanların çayda ölməsi və sərhəd polisinin ora gedə bilmədiyi barədə bütün bu söhbətlər yalandır. Sərhəd patrolunun həmişə o yerə çıxışı olub.
Bir sözlə, Texas qubernatoru Greg Abbott qərarlıdır. O, Prezident Bidenin Texas Milli Qvardiyasının federallaşdırılmasının ciddi siyasi səhv olacağı sözünü şərh edərkən, Amerikalılar Texas sakinləri təhlükəsiz sərhəd istəyir, deyərək ştatın sərhədlərini qorumağa davam edəcəyini bildirdi. Nemət Tayroğlu, Azərbaycan Televiziyasının Amerika Bürosu, Texas, xüsusi olaraq həftə proqramı üçün.